yaş, həm də quru təmizləmə funksiyalarına malik olan premium naqilsiz bir toz sorandır. Ətraflı məlumat üçünsə videonu sona kimi izlə. Bu modelin ən böyük üstünlüyü Aqua başlığıdır. Bu başlıq sayəsində cihaz eyni anda həm toz və kirləri çəkir, həm də döşəməni silərək daha dərindən təmizlik təmin eləyir. Xüsusilə sərt döşəmələrdə. Məsələn, laminat, parket və kafel üzərində bu funksiya çox faydalıdır. Əlavə olaraq başlıqda yerləşdirilmiş led işıqlar tozları və kirləri daha yaxşı görməyə imkan verir ki, bu da təmizliyi daha effektiv eləyir. Philips modelində Power Cyclone 10 texnologiyası istifadə olunub. Bu texnologiya hava axınını maksimum dərəcədə gücləndirərək toz hissəciklərini daha yaxşı tutur və cihazın gücünü uzun müddət qoruyur. Bundan əlavə, tozsoran yerin növünü avtomatik müəyyən eləyərək sorma gücünü tənzimləyir. Tozsoranın batareyası da olduqca güclüdür. 25.2 Watt lityum-ion batareya ilə təchiz olunmuş bu model bir dəfə tam şarj edildikdə 80 dəqiqəyə qədər fasiləsiz işləyə bilir. Bu isə geniş evlərin təmizliyi üçün kifayət qədər uzun müddətdir. Əlavə olaraq aksesuarların müxtəlif səthlər üçün istifadə edilə bilər ki, bu da onu daha funksional eləyir. Əgər həm güclü, həm də çox funksiyalı bir tozsoran axtarırsansa, bu model sənin üçün ideal ola bilər. Kontakt.az saytına daxil ol və sifariş elə.